Yeniden herkese salam. Evvelki iki videonu izlemeyen varsa, yani sualların evvelini kanalımdan tapıp izleyebilir. Diğer videolarda birinci ve ikinci hissede. Bu ise üçüncü hissede burada 5 tane sual yerde kalan ve bir de orada bir avtobus meselesi vardı. Orada bir rəqəm səhvi vardı. Yani kəsirin məxrəci 3 yox 8 idi. Onu 8 edib yeniden həll edəcəm. İndi başlayıp baxaq 21'dən. Deməli bizə A üstəgəl B və A çıx B ifadələrinin qiyməti verilib. A kvadratı çıx B kvadratının qiymətini soruşur. Biz bilirik ki, A kvadratı çıx B kvadratı bərabərdir. A üstəgəl B və A çıx B'nin hansilinə? Və A üstəgəl B'ni 6, A çıx B'ni isə 4 qiymət verib. 6 vur 4 bərabərdir 24'ə. Daha sonra burada bir çevrə məsələsi var. Və çevrədə, ilk növbədə deyim ki, biz bilirik ki, çevrədə, baxın, eyni qövsə sökənən bucaqlar, daxilə çəkilmiş bucaqlar və mərkəzi bucaqlar da bərabərdir. Mərkəzi bucağı çox vaxt aldırmaq olmur, hətta ümumiyyətlə olmur, belə deyək də. Eyni qövsə sökənən yalnızca daxilə çəkilmiş bucaqlar var. Baxın, bu yaşıl, görürsünüz, bax, bu yaşıl bucaqlar bərabərdir. Belə işarə edəcəm, rahat olsun. Və bu sonra bu bizi bucaqlar isə, baxın bu qövsə sökənib digər bucaqlar. Bu da hansılardır? Baxın bunlardır. Bu daxilə çəkilmiş bucaqlardır. Ki bunlar bir-birinə bərabərdir və biz bilirik ki, qarşılıqlı bucaqlar da bir-birlərinə bərabər olduğuna görə bu üç bucaqlar oxşardır. Baxın bu bucaqlar da x və yaxud x deməkdə. Burada deyir alfa və alfa. Ona görə bu bucaqlar da bir-birinə bərabər olduğuna görə biz deyirik ki, hansı ki bu A, bir dəqiqə, biz deyirik A, S, M üç bucağı oxşardır. D, B, M üç bucağına. Və bu oxşarlıqdan bir də verilənləri yazaq. A, M 10'dur. D, M 6'dır. Bəli, bura 6'dır. BD 3'dür. Bura 3'dür. Və bu oxşarlıqdan bizdən AC'ni soruşur. Yəni, buranı soruşur AC'ni. Biz bu oxşarlıqdan istifadə edərək nisbətlərini yazıb məhsulu tapa bilərik. Yəni, belə deyim, yaşıl bucağın qarşısında duran neçədir? 10'dur. Onun 6'ya nisbəti. Baxın, birinci bu üç bucaqdan başladımsa, həmişə bu üç bucaqdan başlamalıyam. İkinci də bu üç bucaqdan başlayacağım. Burada deyirik ki, onun 6'ya nisbəti bərabərdir. Yenə bu 3 bucaqdan başlayalım. X'in 3'ə nisbətinə. Və buradan da X bərabərdir. 10 vur 3 böl 6 bərabərdir 5'ə. Bu qədər sadə. Burada iki, bu dəfə imtihanda 2 dənə çevrə sual düşüb. Bu qədər de çətin deyil. İndi isə tənliyi həll edin. Bu tənliyi həll edin. Vuraq mötərizəni açıq. 3, 2, bəlkə mötərizəni açmamışdır. Ne yox, elə eyni olacaq. 3 bölünsün 4 bərabərdir 12 çıx 26 bölünsün 8. İndi burada belə eləyə bilərik. Baxın, 8 ilə 4-ü ixtisarda apara bilərik. Çarpaz vura da bilərik. Onsuz da çarpaz vuracaq. Amma 8 ilə 4-ü ixtisara aparsaq. Yəni, bəlkə bu, çox adam, belə deyim də, çox şagirdə bu tanış deyil. Baxın, bunlar ikisi də məxrəc edə bilərdir. Bərabərliyin sağ və sol tərəfində deyə. 4 ilə 8-i biz ixtisar apara bilərik. Yerdə nə qalacaq? Olacaq 3, 2 çıx 3 bərabərdir 12 və hətta buradan, həm belə deyəcəm, 12 çıx 26'dan da 2-ni çıxardım mötərizə xaricinin 5, 2 çıx 13. Aşağıda da bölünsün 2, ixtisar getdi. Baxın, burada 1 düşdü, burada da 2 düşdü. Bu 2 ilə bu 2 ixtisar gedəcək. Baxın, heç tənasübdən istifadə etmədən həll etdik. 3, 2 çıx 3 bərabərdir 5, 2 çıx 13'ə. Məlumları bir tərəfə, məhsulları bir tərəfə ataq. Mənfi 13-ü bu tərəfə keçirdikdə müsbət 13 çıx 3. 5x qalsın yerində. 3x-i də müsbətdir. Bu tərəfə keçirdikdə olacaq çıx 3. 10 bərabərdir 2x-ə. X bərabərdir 5-ə. Belə. Sonra keçirik 24-də bərabərsizliyini ödəyən neçə natural ədəd var? Bunu belə yaza bilərəm mən. Baxın, burada bərabərlik yoxdur. Burada isə bərabərlik var. Yəni 32 ilə
42 arasında yerleşen natural ədədləri soruşur. Bu zaman biz bu düsturu bilirik. Əslində tam ədədlərə uyğundur. Ancaq burada elə hər ikisi natural ədədlərin aralığında. Bunu saymaq da olar. Amma ola bilər ki, daha böyük ədəd verər. Onda bizə düstur lazımdır. 42 çıxılsın 32 bölünsün. Heç bölmürük. 42 çıxılsın 32 və deməli üstə gəl 1. Çünki 1-i aiddir. Yox, yox, burada üstə gəl 1 yox. Elə 42-dən 32-ni çıxacaq. Bu aralıqda neçə ədəd olduğunu da üstə gəl 1 biz hansı halda ola bilər? Mən qarışdırdım. Burada əgər hər ikisi qapalı mötərizə olsaydı, yəni burada da belə olsaydı, bu zaman necə deyim, 42 çıxılsın, 32 üstə gəl 1 olardı. Burada elə cavab olacaq 10. Həqiqətən də, baxın, 32 özü daxil deyil. 33, 34, 35, 36, 37, 38, 39, 40, 41, 42. 10 ədəd var, 10 natural ədəd var. Yəni, düsturumuz bu cürdür. Əgər bunlar deyim belə, yenə deyirəm, əgər belə olsaydı, 32 və 42 hər ikisi aid olsaydı və burada belə olsaydı, onda 42 çıx 32 üstə gəl 1 yazacaqdıq. Onda olacaqdı 11. Əgər belə deyim, heç birində bərabərlik olmasaydı, baxın belə, və açıq mötərizələr olsaydı əgər hər ikisində, onda burada çıxılsın 1 olacaqdı və olacaqdı cavabımız 9. Ancaq bizdə, yəni misal başqa cürdür, bunu silim qarışdırmayaq, çox belədir. Bəli, sonra senin hansı qiymətində 5, 2, 0, 4, 2, 3, 4, bərabər 0 düz xəttlərin qrafiki 6, mənfi 3 nöqtəsindən keçir. Yəni, baxın, burada 6 nədir? X-dir, mənfi 3 isə Y-dir. Yəni deyir ki, bu tənlikdə X-in yerinə 6 yaz. Yəni, 5 vur 6, çıx 4 vur mənfi 3, üstə gəlsə naməlumdur, ona görə onu elə məhsuldan yazırıq. Bərabər, deməli deyir ki, bu ifadə sıfıra bərabər olsun. Sen, bu tərəfi yazaq, 30, üstə gəlsin 12, üstə gəlsə bərabərdir sıfıra. Deməli, S bərabərdir, bura 42 etdi də, yəni yazım qarşıq olmasın. 42 üstə gəl S bərabərdir 0-a. Hansı halda S bərabərdir 42-ni keçirib də mənfi 42 olsaydı, bu ifadə daha düz düz xəttin qrafiki bu nöqtədən keçərdi. Yəni belə olduqda X-in və Y-in koordinatlarını, qiymətlərini yerinə yazın. Hə, gəldik bu məsələyə. Bu məsələdə bilirsiniz hardadır səhv? Baxın, burada 8 olmalıdır. Onun üçün mən bunu əvvəlki videoda da dedim ki, əgər orada 8 olsaydı daha yaxşı cavab alınardı. Belə çox qarmaşıq bir cavab alınır. Buranı silək. Belə silək. Hətta burada heç 16 da olmayacaq. Nə olacaq? 5 tam 8-də 1. Deməli, olacaq. Doğrudur. 5 tam 8-də 1-i yazacaq. 5 dəfə 8, 40. 41. Və burada 8 ilə 80 ixtisar edəcək. 10 vurulsun 41 bərabərdir. 410 olacaq. Belə. Bitdi bugünkü imtihan sualları da. Ümid edirəm, hər biri sizə aydın oldu. Yəni, mənim izahlarım sizə aydın oldu. Və sonda, son olaraq, əgər növbəti həftələrdə imtihan verəcəklər varsa, indidən onlara uğurlar arzu edirəm. Sualların hər birinə baxın. Olmaz ki, bunlar eyni ilə düşər. Ancaq yəqin ki, məzmun olaraq eyni olar. Ümid edirəm, hər biriniz istədiyiniz nəticəni əldə edərsiniz. Və son olaraq, sonda olaraq, əgər videolardan yararlandısa, sizə faydası oldusa, bəyənməyi, abunə olmağı, hətta paylaşmağı unutmayın. Və bir də bir şey demək istəyirəm. Belə deyim, növbəti imtihanlarda, növbəti imtihanların misallarını, sualların hər birinin izahını paylaşacağım və bu suallardan məlumatlanmaq üçün, xəbərdar olmaq üçün zəngi açın. Yəni, abunə ol düyməsinin yanında zəng var, bildirim var. Onu açın ki, video paylaşdıqda sizə bildirim kimi gəlsin. Növbəti videolarda görüşənə qədər. Hələlik.